İndoneziyanın Qərbi Sulavesi vilayətində baş vermiş bir neçə zəlzələ nəticəsində ölənlərin sayı 78 nəfərə çatıb. Yerli mətbuatın yaydığı xəbərə görə bu barədə İndoneziyanın Milli Axtarış Xilas Etmə Agentliyi məlumat yayıb. Məlumata görə Mamucu dairəsində 67, Maçena dairəsində isə 11 nəfər dünyasını dəyişib. Zəlzələlər nəticəsində ümumilikdə 844 nəfər xəsarət alıb. Hatırladaq ki, yanvarın 15-i İndoneziyanın Qərbi Sulavesi vilayətində yerli vaxtla saat 02:28 radələrində 6,2 bal gücündə zəlzələ baş verib. Yeraltı təkanların episentri Maçena rayonundan 6 kilometr şimal-qərbdə, ocağı isə 10 kilometr dərinlikdə yerləşib. Yanvarın 15-dən hazırkı dövrədə qeyd edilən ərazidə 28 aftershock qeydə alınıb. Vüqar Ağayev, Baku TV.